Yeni avtobuslardan məmnunsuz mu? Köhnə avtobuslardan fərqi nələrdir? Fərqi odur ki, tez gedir, tez gəlir. İncimirik, təmiz, tarix, hər şey. İnsanların rəftarları yaxşı, həm də gedişmir uşaq məktəbə, dərsə, işə. Biz yəni interval o qədər saxlayırdılar ki, biz o intervalla bilmirdik necə hərəkət eləyək. Amma indi interval babatdır, yaxşıdır. Bir ikinci də səliqə səhman yerindədir, çox yaxşıdır. Pis odur ki, hə, bəla burasıdır ki. Yəni, bax, özümüzün minib düşmə mədəniyyətimiz yoxdur. Yaşlı adamlar, podiumu qalxan birik. Buna minirik, gedirik rahat, təmizdir, səliqəlidir. Dalbadal gəlir, şükür. Bu avtobuslar bizi öldürdü da. Minirlə bir-birin üstünə, bir-birin üstünə. Amma indi tez-tez gəlir oğlum. Məmnunuq. Köhnə avtobuslarda nə ilə fərqlənirlər? Fərqlənir ki, məsələn, köhnə avtobuslarda şoförlər, zatlar çox adam doldururdular. Burada həm yer çoxdan da sürət tez-tez gəlirlər deyə adamlar işə daha tez gedə bilirlər, rahat gedə bilirlər. Fərqlər olur ki, indiki avtobus düzdür, daha balacadır, amma daha komfort nəzərindən daha yüksək keyfiyyətlidir. Yəni məmnunsuz da? Saymaq olar. Yeni avtobuslar daha tez gəlir, həm şoförləri də yaxşıdır, qışqır beləmir, əvvəlkilər çox qışqırırdı. Sonra tez çatdırırlar məktəbə zada, gedişi beləmirlər vaxtlarında. Xəttimiz işə başlayana 4 maşın işləyib, indi hal-hazırda 6 avtobus işləyir, sərnişinlərə daşıyır. Sarpsik vaxtda da avtobusların sayını artırmağa imkan var, artıra bilərik. Avtobuslar yenidir, yeni istehsaldır, 2024-cü istehsaldır və hər gün qaraja gəlir, səhər tezdən qarajdan yoxlanır, bıraxılır. Sürücülərimiz tibbi müayənədən keçir, işə bıraxılır. Yəni, sərnişinlərimiz üçün əlimizdən gələn hər bir səyi göstərir. Çox şeydə fərq var, təzədir, qəşəkdir, amma rahatdır, cəmaata yaxşıdır, hamı tərifləyir, belə qəşəng. Sağ olsun dövlətimiz, müdürəyət. Dayanacağınız yoxdur mı, hə? Dayanacağımız yoxdur. Bir dənə dayanacağımız yoxdur Aslanovqamız. O da bizə problem yaradır, ciddi problem yaradır. Hər gün o problemdən üzləşirik. Hər gün eyni şeylərdir. Bir metrdən biri saxla, o cür maşrut olun. Hər gün eyni problemdən üzləşirik. Dayanacaq olsa, laf yaxşı olar. JETUR, gələcəyə toxunmağı sevənlər üçün.